Xaçmaz rayon polis şöbəsi əməkdaşları rayon sakininin üzərindən 500 qrama yaxın marixuana aşkarlayıblar. Rayon sakini Cavanşir Qurbanov yaşadığı evin yaxınlığında saxlanılıb. Hal şahidlərinin iştirakı ilə onun üzərinə baxış keçirilən zaman selofan torbada ümumi çəkisi 500 qrama yaxın olan qurudulmuş marixuana aşkar olunub. Rayon ərazisində üzərində qanunsuz narkotik vasitələrin saxlanmasında şübhəli bilinən Qurbanov Cavanşir Xalıqoğlu saxlanılaraq polis şöbəsinə gətirilmiş. Dindirilmə zamanı Cavanşir Qurbanov narkotik maddənin ona məxsus olduğunu və şəxsi istifadəsi üçün qanunsuz olaraq saxladığını bildirib. Həkim işim, eğitimdə və gəlmişdim, 5-6 dənə kol idi. İstifadə edirdim, şüşərdaydı. Çıxartdım, meyitdən aparmaq bir yerdə gizliyim, yatılıyım. Faktla bağlı Xaçmaz rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.